Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya ve mürselin. Seyyidina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn ve ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah. Artık 13. iftardı. Ramazan öz mezarasından gelir. Ay. Ve biz mübarek aydayız. Mübarek emelde. Oruç necə bilirsiniz, İslam'ın erkanlarından biridir. Cebrail aleyhisselam, Peygamber sallallahu aleyhi ve sellemden soruşandı ki, İslam nedir? Dedi, İslam şahadettir, namazdır, zekattır, hecdir ve oruçdur. Oruç, İslam'ın erkanlarından biridir. Ve her bir Müslümana vacibdir. İstisnalar tabii ki var. Üzürlər var. Şəriət rəhəmlidir. Fikir versin, şəriət bizi nəzər alır. Hətta namazlar, bax belə namaz böyük ibadətdir. Lakin görürsən, səfərdə yüngülləşdirib bizi. Bizi nəzər alır. Həmçinin də məsələn, orucu bax belə fərz edibsə, lakin xəstə olanda nəzər alın. Hamilə qadının nəzər alın. Süd verən qadının nəzər alın. Onu göstərir ki, şəriyyətimiz necə diqqətlidir bizə qarşı. Bizə qarşı rəhmlidir. Bizdən az istəyir. Lakin çox verir. Və çox verir. O da nimətlər var ki, Allah subhanahu buyurur ki, Allahın nimətlərini saymaq istəsəz, sayıb tuta bilməzsiniz. Lakin onun nimətləri müqabilində bizdən çox az istəyib. Və nə istəyib bizim xeyrimizədir. Bizdən namaz hələ belə deyil. Gündə 5 dəfə hələ belə deyil. Bizim ona ehtiyacımız var. Oruc hələ belə deyil. Zəkat hələ belə deyil. Həc hələ belə deyil. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Hüreyrə radiyallahu anh buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, Oruç tutansa iki dənə fərəh anı var. Fərəh anı, sevinç anı. Birinci, orucu açanda, ikinci Rəbbilə görüşəndə. Orucu açanda o demək deyir ki, az idim, indi yiyə bilərəm. Yox, ona görə yox. Sadəcə mömin ona görə sevinmir. Mömin sevinir ki, elhamdülillah, orucu tam saxlaya bildiyim. O üç şey ki var, yemək, içmək, şəhvət, onlardan özümü qorudum, məğribəcən çatdıra bildim. Sevinir ki, Allahın əməlin tam eləməyə nail oldu. Çünki mömin sevinməlidir. Və bir də Rəbbi ilə görüşəndə. Yəni Rəbbi ilə görüşəndə orucun əcrini görəcək orada. Çünki cənnətin qapıları var. Cənnətin 8 qapısı var. Hər qapında adı var. Bu qapıların adlarından da biri Rəyyandır. Orada oruç tutanları çağıracaqlar. Namaz qılanları çağıracaqlar. Zəkat verənləri çağıracaqlar. Həcc eləyənləri çağıracaqlar və s. 8 qapısı var. Amma Bakır dedi ki, ya Rasulallah, belə olacaq ki, hamısından çağıracaqlar. Dedi, hə, sən onlardansan. Allah subhanahu aleyhi ve sellem onlardan etsin. Və oruç tutanlar da çağıracaqlar, Rəyyan qapısından. Oradan ancaq oruç tutanlar keçəcək. Təsəllə, kim ki tutmasa, kim ki qılmasa, İmkanı var həccə getməsə, imkanı var zəkat verməsə və s. Heç birinə çalmayacaq, qalacaq yetim kimi, yalqız. Çağırmayacaqlar səni oradan. Bundan rahat eləsin səni. Bundan rahat eləsin. Ona görə Allah nəsib eləsin bizə hamımızı Rəyyan qapısından çağırılanda olmaq. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, oruçdan iki dənə
fərah məqamı var. O birinci iftar vaxtı, biri də Allah subhanahu taala ilə görüşəndə. Təbii ki, biz Allahı görəcəyik qiyamət günü. Çünki Allah subhanahu taala buyurur ki, "Vucuhun yevme izin nazira." Qiyamət surəsi 21-22-ci ayələ. "Vucuhun yevme izin nazira ila rabbihi nazira." O gün üzlər parlaq olacaq, parıldayacaq. Onlar Rəblərini görəcəklər, gözləri ilə. Allah subhanahu taala bizi onlardan etsin. Kimlər ki deyib görməyəcəklər, ola bilsin onlar görməsin, ola bilsin onlar düz deyir. Amma ayə var. Və başqa ayədə Allah subhanahu taala buyurur ki, وَلَدَيْهِ مَزِيدٌ Cənnətdə hər şey var və Allah subhanahu taala deyir, hələ ondan da artığın. Yəni cənnətdə hər şey var, hər şey. Və sahabilər hətta soruşdular ki, ya Rasulullah, ondan artıq nə ola bilər? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, Allah subhanahu taala canını tamaşa eləmək. Allah subhanahu taala canını tamaşa eləmək. Və başqa ayədə Allah subhanahu taala buyurur ki, وَيَوْمَ اِذِنْ لَمَحْجُوبُونَ ayədə. O gün bəzi alıcı onlara pərdə olacaq Allah subhanahu taala aralarında. İmam Şafii deyir, yəni Allahı görməkdən məhrum olacaq. Və elhamdülillah, biz gözəl əməldəyik və hədis-i qüdsüdə də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hədis-i qüdsüdə Allah subhanahu taala buyurur, orucluq mənim üçündür, onun əcrini mən verirəm. Ona görə qardaşlar, bilin, böyük bir məqamdayıq, böyük bir əməl edirik. Ramazanın həm gündüzü, həm gecəsi fəzilətdir, xüsusən axır 10 gün gəlir, az qalır. Gecələr də fəzilətlidir. Ən əfsəl gecələrdir, Ramazanın axır 10 gecəsi ən əfsəl gecələrdir. Necə ki, Zilhiccənin 10 əvvəl 10 günü ən əfzəl gündür. Allah subhanahu taala bizi nəsib eləsin o günləri də, o gecələri də. Allah müsəlmanlara qələbə versin. Elhamdülillah, özü də bu oruclu möhtəşəm qələbədən sonradır. Möhtəşəm. Allah subhanahu taala ölən qardaşlarımızı şəhidlərdən qəbul etsin. Allah valideynlərinə səbir versin. Allah yaralı qardaşlarımıza şəfa versin. Allah müsəlmanları izzətlərdirsin, yüksək etsin, kafirlər zəll etsin. Allah Teala bizim əməllərimizi qəbul etsin və yenə Allah razı olsun, o Ramazanda ən əfzəl əməllərdən də biri oruçlanlara kitab verməkdir. Allah qardaşım, Allah bərəkət versin. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.